Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün paylaşın. Dekabrın 15-də Brüsseldə Prezident İlham Əliyev ilə Ermənistanın baş naziri Nikol Paşinyanın görüşü baş tutacaq. Bu barədə məlumatı Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəisi Leyla Abdullayeva deyib. O deyib ki, Azərbaycan tərəfi hər zaman siyasi dialoqa açıqdır və bu kimi təmasları müsbət qarşılayır. Və bu səbəbdən də Avropa İttifaqı Şurasının Prezidentinin Brüssel zirvəsi çərçivəsində Avropa İttifaqının vasitəçiliyi ilə iki ölkə liderlərinin görüşü təşkili təklifini Azərbaycan tərəfi razılıq verib. Daha sonra naziri sözcüsü bildirib ki, post-münaqişə dövrünün reallıqları müstəvisində Azərbaycanın mövqeyi dəfələrlə dövlət başçısı tərəfindən eyni zamanda beynəlxalq platformada səsləndirilib. Bu xüsusda Brüssel zirvəsinin və bu çərçivədə keçirilməsi nəzərdə tutulan görüşün əlavə imkanlar yaranacağını hesab edirik deyə Leyla Abdullayeva bildirib. Noyabrın 20-sində Müdafiə Naziri General-Polkovnik Zakir Həsənovun rəhbərliyi ilə Mərkəzi Komanda məntəqəsində xidməti müşavirə keçirilib. Müşavirəyə nazir müavinləri, qoşun növləri komandanları, nazirliyin baş idarə, idarə və xidmət rəisləri cəlb olunub. Azad edilmiş ərazilərdə dislokasiya olunan hərbi birlik, birləşmə komandirləri, o cümlədən digər məsul zabitlər müşavirəyə video bağlantı vasitəsilə qoşulublar. Müşavirədə qeyd olunub ki, son günlər dövlət sərhədində gedən döyüş əməliyyatları ilə bağlı bəzi sosial şəbəkə istifadəçiləri tərəfindən qeyri-rəsmi foto və video materialların paylaşılması Müdafiə Nazirliyinin rəhbərliyinin ciddi narahatlığına səbəb olub. Azərbaycan ordusunun komandanlığı tərəfindən həyata keçirilən tədbirlər nəticəsində məxfilik rejimini kobud şəkildə pozaraq bu kimi paylaşımları edən bir qrup hərbi qulluqçu müəyyən edilib. Həmin hərbi qulluqçuların ordu sıralarından tərxis edilməsi barədə qərar qəbul olunub, onların törətdiyi əməllərə hüquqi qiymətin verilməsi üçün toplanılan materiallar hüquq mühafizə orqanlarına göndərilib. Bugün saat 12 radələrində Göranboy rayonunun Tapqaraqoyunlu kəndi yaxınlığındakı ərazidə 1972-ci il təvəllüdlü Şahin Qarayev piyada əleyhinə minaya düşüb. Hadisə Şahin Qarayevin kənd təsərrüfatı fəaliyyəti ilə məşğul olarkən baş verib. Qarayev müxtəlif dərəcəli bədən xəsarətləri alaraq xəstəxanaya yerləşdirilib. Dünən isə noyabrın 19-u Anamanın əməkdaşı Zəngilan rayonunda öz xidməti fəaliyyətini yerinə yetirərkən tank əleyhinə minanın partlaması nəticəsində qəlpə yaraları alıb. O, hadisə yerindən helikopterlə götürülərək xəstəxanaya çatdırılıb. Məlumata görə minaya düşmüş Anama əməkdaşı Babayev Vagif Əlizaboğlunun vəziyyəti qənaət bəxşdir. Avropa İnsan Hüquqları Məhkəməsi noyabrın 19-da Azərbaycanın keçmiş baş prokuroru və ölkənin Serbiyadakı keçmiş səfiri Eldar Həsənovun səhhəti ilə əlaqədar onun işi ilə bağlı məhkəmə qaydalarından 39-cu maddəsinə əsasən 3-cü müvəqqəti tədbir haqda qərar qəbul edib. Bu barədə Turanı onun vəkili Cavad Cavadov məlumat verib. Vəkil deyib ki, may və iyun aylarında Avropa İnsan Hüquqları Məhkəməsi artıq qərarlar qəbul edib. Bu qərarlardan sonra Həsənov çox yubadı Dılma ilə də olsa DTX-nın qospitalına köçürülmüşdü. Oktyabrda Səhiyyə Nazirliyinin komissiyası Həsənov vertiko, hipertoniya, şəkərli diabet və digər xəstəliklərdən əziyyət çəksə də onun stasionar müalicəsinə ehtiyac olmadığı barədə qənaətə gəlib. Vəkil bildirib ki, Eldar Həsənovun vəziyyəti ilə bağlı Türkiyədə olan həkimlərindən rəy alıblar və həmin rəyi Avropa İnsan Hüquqları Məhkəməsinə təqdim ediblər. Onlarsa belə bir ciddi xəstəlikləri olan xəstənin
stasionar şəraitdə ixtisaslaşmış tibbi yardım almalı olduğunu bildiriblər. Səhiyyə Nazirliyinin komissiyası xəstəxanaya yerləşdirilmə zərurəti olmadığını qeyd etsə də, fizioterapiya prosedurlarının fiziki hərəkətlərin yerinə yetirilməli olduğuna ehtiyac olduğunu qeyd edib. Amma istintaq təcridxanasında belə bir şərait yoxdur, deyə vəkil bildirib. Vəkil həmçinin əlavə edib ki, Avropa İnsan Haqları Məhkəməsi müdafiə tərəfin dəlillərini diqqətə alaraq hökumətdən Elzar Həsənova bütün zəruri, adekvat, yüksək, ixtisaslı, eyni zamanda stasionar qaydada tibbi yardım göstərilməsi ilə bağlı tədbirlərin görülməsinin təmin edilməsini, Elzar Həsənov həbsdə qaldığı təqdirdə ona göstərilən tibbi yardımla və sağlıq durumu ilə bağlı mütəmadi olaraq məhkəməni məlumatlandırmağı tələb edib. Gürcüstanın keçmiş prezidenti Mikhail Saakashvili acılıq aksiyasını dayandırıb. Məlumata görə Saakashvili dünən gecə saatlarında həbsxana xəstəxanasından Qori hərbi hospitalına köçürülüb. Bundan sonra o acılığını dayandırıb. Xatırladaq ki, keçmiş prezident artıq 50 gün idi ki, acılıq aksiyası keçirirdi. Və sonda noyabrın 21-ni olan havaqda məlumatı diqqətinizə çatdırırıq. Milli hidrometeorologiya xidmətinə verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən bulutlu olacaq, əsasən yağmursuz keçəcək. Gecə və səhər bəzi yerlərdə zəif duman olacaq, cənub küləyi gündüz mülayim, şimal qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 6-9, gündüz 12-16 dərəcə isti, Bakıda gecə 7-9, gündüz 13-15 dərəcə isti olacaq. Atmosfer dəyişikliyi 763 mm civə sütunu təşkil edəcək, nisbi rütubət isə 60-70% olacaq. Azərbaycanın rayonlarında hava səsin yağmursuz keçəcək, gecə və səhər bəzi yerlərdə duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 3-7, gündüz 12-17 dərəcə isti, dağlarda gecə 0-4 dərəcə şaxta, gündüz 6-11 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.